Salam dostlar, bu gözəl məkan, bu füsünkar təbiət Cəbrayıl rayonunun Əfəndilər kəndindədir. Çinarın böyüklüyünə baxın, nə qədər çalışıblar, yandırarlar, yandıra bilmirlər. Diametri 2 metrdən artıqdır. Baxın, gözəlliyə baxın. Çinarın bəlkə də min illərlə yaşı var. Düşmənlər bura dəyməyiblər. Çinara baxın. Kəhriz var. Kəhriz. Kəhrizdən su çıxır. Bir stəkan suyu içmək mümkün deyil soyuqluğundan. O dərəcədə soyuqdur. Qarabağ Azərbaycandır. Bizim bir əliyar dostumuz var. Kəhrizli. Buz kimi su gəlir, buz kimi. İnanın ki, əl salmaq, yuyunmaq mümkün deyil. O dərəcədə soyuqdur. O dərəcədə soyuqdur. Buz kimi su gəlir, buz kimi. Aydın olsun deyə ətrafı çəkirəm. Bu da göldür, kəhriz. Burası götürmüşəm, aparacağım. Hacı Habilə su verim, söz vermişəm. Buz kimi sudur. Bu da mangaldır, bu da larm, quşlar oxuyur, gözəl. Allah təala bu torpaqların alınmasında əməyi olanlara can sağlığı versin, şəhidlərimizə Allah rəhmət eləsin. Bu torpaqları bizə qaytardılar. Cəbrayılın belə gözəl yerləri çox idi, dağıdıblar, amma bura gözdən irək yer olduqları üçün ola bütün özləri də burada istirahat edirdilər. Ona görə dəymirdilər. Sağ olun, var olun.